İndi belə bir integrala baxaq. İnteqral 0-dan pi böl 4-ə kimi x kvadratı, tangens kvadratı x, bölünsün kosinus kvadratı x dx. Bu integrala baxaq. Deməli, bu integral ona görə paylaşıram ki, əvvəlki integralına əlaqədardır. İndi onu ora gəlib çıxacaq. Deməli, hiss-hissə integrallamanı tətbiq edək yenə. U bərabərdir x kvadratı deyək. D-U-muz nəyə bərabər olar? 2x dx-ə bərabərdir. D-V-miz nəyə bərabərdir? Tangens kvadratı x bölünsün kosinus kvadratı x dx demişdi. V-miz onda nəyə bərabərdir? Biz bilirik ki, bunun integralı 3-də 1 tangens kubu x verir. İndi hissə-hissə integralını tətbiq eləsək və buna biz i desək yenə. İ-miz bərabər olar U-V. 3-də 1, x kvadratı, tangens kvadratı, x sərhədlər yazırıq, 0-dan pi bölünür, minus vdo, integral vdo. 2 orada var, aşağıda burada da 3-də 1 var. Çıxdı integralın qarşısına, 0-dan pi bölünür, x tangens, kubu x, dx. Biz bilirik ki, bayaq ki, misalda izah edirik ki, verilmiş bu integralımız nəyə bərabərdir? Pi böl 4 minus 2-də 1 plus pi böl 8 elən 2 minus 2-də 1 c, yəni qatalan sabitinə bərabər olar. Bərabərdir. Bunun izahını da yenə yuxarıda bildirişdə verəcəyim. Oradan girib baxa bilərsiniz. Yəni, və yaxud da bundan əvvəlki dərsdə izahda var. Bunun cavabı nədir? Pi böl 4-ü yazsam bura, tangens pi böl 4-də 1 olur, 1 kvadratı 1-dir, x kvadratı, x-in yerinə pi böl 4-ü yazsam burada, pi kvadratı böl 16. Bu edir 3-də 1, pi kvadratı böl 16. 0 yazsam bu 0, minus 3-də 2 verilmiş bu integralımızın cavabı budur. Pi böl 4 minus 2-də 1, plus pi böl 8 elən 2, minus 2-də 1 c. Bunun isə bu şeydir. Hər ikisində 3-də 1 var. Sadələşdirmək adına bunu yaza bilərik. 3-də 1 çıxardan. 1-də nə qalar? Pi kvadratı bölü 16 çıxılsın. İkini daxil edin. Pi bölü 2. 2 mənfi plus. İkini daxil edin yenə. İkini vurdum 2-də 1-ə 1. Sonra ikini daxil edin yenə mənfi. Pi bölü 4. Elin 2. 2-ni yəni daxil edin və mənfi 2 mənfi plus elədi. Elədi C. Deməli, verilmiş integralımız bizim cavabı, yəni bu alınmış bu ifadəyə bərabərdir.